zaman kendinde söylemiş ki her şey çok güzeldi. Ama yani ki Xan kəndində ki, o bayram basmış. Sancmaqla Qarabağ problemi yoxdur. Azərbaycanın artıq müstəqilliyinə təhdidlərlə bağlı, torpaqlarına təhdidlərlə bağlı heç bir problem yoxdur deyənlər ya üzr istəyirəm, asmaqdırlar. Mən bilirsiniz, çox nadir hallarda bu cür ifadələr işlədirəm. Ya axmaqdırlar, ya da riyakardırlar. Ya da nədirlər? Riyakardırlar. Yox, mən şəxsən belə fikirləşirəm, nə axmağam, nədir riyakar. Ama siz yəqin ki, düşünürüm, siz başa düşürsünüz ki, Azərbaycanın müstəqilliyinə, ərazi bütövlüyünə təhdidlər o bayrağı sancmaqla bitmədi. Azərbaycanın daxilində separatçı rejimlə bağlı idi sizin söylədiyiniz məsələlər. Biz separatçı rejimin rəhbərlərini Yok yok, DTK-nın ben başka təchizxanasında sözü saxlayırıq. çok Oturduqları güzeldi. binaya da Azərbaycanın bayrağını taxmışıq. Çok güzeldi, Azərbaycan ben onu dedim. sərhəddində onların daxil olduğu Laçın dəhlizi ki var idi, onu tarixə gömdük. Orada sərhədçilərimizi qoymuşuq. Gedənlər gedib, qalan bir neçə nəfər bizim tam nəzarətimiz altındadır. Yəni bu bitməsi Mən deyilmi dedim ki, Rauf bəy problemi? onların hamısı yaxşıdır. Yaxşıdır. Dedim. Ərazimizi, ərazi bütövlüyümüzü, sərhədlərimizi, siz onu dediniz, mən de dedim, onların hamısı çok güzeldi. Ama kim ki düşünür ki doğrudan o bayrağı oraya asmakla bizim ərazi bütövlüyümüzə ve müstəqilliyimizə təhdidlər bitti, o adamlar. Biz çıxışın, mən girişdə dedim ki, Qafqaz uğrunda Qərblə Rusiyanın savaşı hələ uzun müddət davam eləyəcək. Ona göre ben Bunu sizi fərqli nəzərdə ifadə tutmadım. eləyə bilərdiniz. Yəni, axmaq deməkdənsə, Ben ona mənə göre gəlir ki, sizi fərqli nəzərdə ifadə tutmadım. seçə bilərdiniz, Rauf Bey. Başka. Yok, ben sizi nəzərdə Məni tutmadım. demirəm, mənim kimi düşünən bugün Azərbaycanda milyonlarla Yok, insan var, əmin ola bilərsiniz. çok insanlar var ki, yani ki insanlar deyəndə mən bilirsiniz, sözsüz ki de adi insanlar var. Bayram edirlər, onların öz bayramları. Yani siyasetle peşkeş meşhur olan insanlar var. Jurnalistler var, o cümleden siz. Yani ki o insanlar çok güzel bir mertebe. Tehditler bitmedi. Siz özünüz ki cümlenizin evvelinde, yani çıkışınızın evvelinde. Yani ki mübarizə devam edir. Təhdid bitə bilməz ki, biz küçük bir ölkəyik. Biz burada hələ yeni-yeni müstəqil Yok. o ərazimizdə əgər Rus qoşunu varsa, Ben təbii ki çok bu təhdidlər konkret, davam edir. ben çok konkret bir şey diyeceğim. Bak bu bayramdır, bayrak takıldı, her şey güzeldi, her şey elvadı. Ama Azerbaycan cemiyeti bugün bir suala cevabı eşitmir. Hatta o sualı koymak istemir. O sualı uzaklaştırır. O sual hakkında çok da derinden düşünmek istemir. Derinden düşünmek istemir ki, ay balam, burası Rus koşullarının talihi necə olacak? Necə Ve olacaq sizcə? devlet başçısı da öç çıxışında bir kelime de vaxta demir. Hiçbir diğer resmi, biz Moskva'dan daha çok məlumat alırız o mesele hakkında. Ümumi şekilde, düz doğrudan da hiçbir dəqiq məlumat alabilmirik, təəssüflər olsun. Ancak ümumi şekilde çoxluq daha çok məlumat alabiliriz. Ama Azerbaycan'dan yok. Yani ki Azerbaycan'ın esas mövqeyidir. Ve Moskva'dan aldığımız məlumatlar ondan ibarətdir ki, məlumatlar ondan ibarətdir. Biz oradan çıkmak fikrində deyildik. Biz orada kalmak istedik. Ve yakin ki biz orada kalacağız. Ve sizin dediğiniz gibi Azerbaycan bütünlükle öz arazisine nezaret edilir. Azerbaycan'da dediğiniz ki çok az miqdarda ermeni kalıp düzdür. Bəli. Sizin sözlerinizi tahrif edemem ki. Yok. Yok. Ve siz dediniz ki Azerbaycanlılar onların tehlikesizliğini temin etmek için kifayet kadar güce maliktiler. Hem de marağa maliktiler de. Yani ki onları gözü bebeği kimi korumaya hazır ki onlara eşin olmasın. Bizim için tehdit değiller de. Çünkü tehdit yoktursa onlara karşı ne için tezip olmalıdır veyahut da ne için sıkıştırmak lazımdır. Hatta Azerbaycan resmileri müracaat edirlər ki, getmişsiniz, qayıtmak isteyen qayıtsın. Düzdür, ben okuyorum, Ara izleyirəm. qaydaları deyirlər də Rauf Bey. Yok he, indi bunlar deyirlər, ben deyirəm ki, onlara heç bir təhdid ola bilməz. Deməli, nəticə itibarıyla,
Rusya koşullarının Azerbaycan arasında kalması için hiçbir ne hukuki ne de yani praktik sebep yok. Rauf Bey, imzaladığımız bir beyanat var. Bize zorla imzaladılan bir beyanat var. Təəssüf ki. İndi biz dedi, O sənədə görə, birincisi, üç tərəfli sənəd idi. Ratifikasiya olunmayıb, əslində bir kağız parçası deyə bilərik, amma reallıqdır. Yox, güc gələndə, bəli. Nə qədər ki, o qoşunlar orada da kağız parçası deyil. Yəni, ratifikasiya olunmayıb, nə Ermənistan parlamentində, nə də bizdə. Yəni, ona görə situasiya yaransa, biz onları daha tez göndərə bilərik, o mənada deyirəm. Yəni, ratifikasiya olunsaydı, 25-ci ilə qədər net şəkildə, biz heç bir şey deyə bilməzdik. Amma indi 23-cü ildir, onların noyabrda buradan gedəcəyi xəbərləri var və ratifikasiya olunmadığı üçün reallıq yaransa, gedə bilərlər. Yəni, bu tərəfi də var, bu artımız da var. Ümumiyyətlə də beynəlxalq sənədlərin klasifikasiyası təsnifatı var. Elə sənədlər var ki, onların ratifikasiyası məcburudur. Əslində bu sənədin ratifikasiyası məcburi idi, amma bunu elə bir ad qoydular ki, ratifikasiya olunmaz. Bəyanat, yəni prezidentlər bəyanat imzalayırlar. Bəyanatın ratifikasiyası o təsnifata daxildir. Prezidentlərin, yəni bəyanat imzalanması zəruri olan beynəlxalq sənədlər təsnifatında və o yeri yoxdur, imzalanması yəni, zəruri olan. Yəni, mexanizmi siz dediyiniz kimi sadə olduğu üçün pozulması da reallıqla bağlandırıla bilər. Bir dəqiqə. Mən də sizə onu deyirəm. Siz niyə şübhələnirsiniz? Özür istəyirəm. Çünki mən sizə ki, siz Paşinyanın Paris səfərindən danışasınız. İkincisi, olunmasını yəqin ki, Ermənistanda ratifikasiyası bağlı problemlər yaracağını nəzərə alaraq onun adını bəyanat qoymuşdular ki, Paşinyan ratifikasiya elətdirmək zarurətində qalmasın. Yəni, Azərbaycan parlamenti bildiyiniz kimi istənilən sənədi ratifikasiya eləyir, yəni problem yoxdur. Putinin də yəqin ki, öz parlamenti ilə heç bir problemi yox idi, o parlament nə istəyirsən qümək oldu. Bir dənə Paşinyan problemi ola bilərdi ölkədə. Ona görə də yəqin ki, o adı qoymuşlar. Amma o müqabilə idi əslində qalsa. Saziş idi. Amma sazişi üç tərəflidir. Sazişin tərəflərindən biri olan Ermənistan o sazişdən çıxdığını bəyan elədi. Dedi ki, mən artıq o sazişin tərəfi deyiləm. Tərəfi deyiləm. Bu bir variantdır ki, artıq həmin bəyanat hüquqi qüvvəsini itirmiş olur. Tərəflərdən biri çıxırsa, deyir ki, mən artıq iştirak eləmirəm bu işdə. İkinci, həmin sazişdə çox dəqiq göstərilmişdi. Rusiya sülh məramlılarının iki vəzifəsi vardı. Bir, Laçın dəhlizi, bir də təmas xətti. Təmas xəttində dursunlar ki, ateşkəsin təmin olunmasına riayət eləsin. İndi harada durublar? Bax, indi nə təmas xətti var, nə Laçın dəhlizi var. İndi bir sizdə haradadılar, Xocalıda, bizim ordumuzun nəzarəti altında. Deməli, müqavilədə nəzarətə tutulmuş şərtlər artıq yoxdur. Yoxdur da, biz müqaviləni imzalayırıqsa, filan şərtlər var. Sonra da bu şərtlər yoxdursa, mənim mövcudluğum, mənim öhdəliyim aradan qalmış oldu, yoxdur. Olmayan şeyi mən nə öhdəliyi daşıya bilərəm? Deməli, mən çıxıb getməliyəm. Yəni, başqa variantı yoxdur. Düzdür. Yəni ki, aydın dərk eləmək lazımdır. İndi Moskva, yəqin ki, öz diplomatik kanallarla, Azərbaycanla, mən yüngüm deyəcəm, danışıqlar aparır. Əslində, yəqin ki, müxtəlif vasitələrlə təzyiqlər göstərməyə çalışır ki, hər hansı bir statusda, həmin qüvvələr Azərbaycan arasında qalsınlar. Hər halda Moskvadan aldığımız bəyanatlar bundan ibarətdir. Bizimkilər susurlar, amma ruslar susmurlar da, danışırlar.